أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz Nuh'a və ondan sonraki peyğəmbərlərə vəhy etdiyimiz kimi sənə də vəhy etdik. Biz İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə, İsa'ya, Əyyuba, Yunusa, Haruna və Süleymana da vəhy etdik. Davuda da Zəburu verdik. İsmaili, Əliyəsəni, Yunusu və Lutu da. Hamısını aləmlərdən üstün etdik. Əzab gəldiyi an, Yunusun qövmündən başqa iman gətirib imanı özünə fayda verən bir məmləkət əhli olubmu? Yunusun qövmü iman gətirəndə onlardan dünya həyatında rüsvayçılıq əzabını soğuşdurduq və onlara müəyyən vaxta qədər fani nemətlərdən faydalanmaq imkanı verdik. Zünnunu da yada sal. Bir zaman o qəzəbli qövmündən ayrılıb getmiş və ona gücümüz çatmayacağını güman etmişdi. Sonra da zülmətlər içində yalvarıb demişdi: Səndən başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Sən paksan, müqəddəssən. Mən isə həqiqətən zalimlardan olmuşam. Yunus da həqiqətən elçilərdəndir. Bir zaman o yüklü bir gəmiyə tərəf qaçdı. Başqaları ilə birlikdə püşk atdı və uduzanlardan oldu. O, qınanmağa layiq olduqda balıq onu uddu. Əgər o, Allaha tərif deyənlərdən olmasaydı, balığın qarnında qiyamət gününə qədər qalardı. O, halsız olduğu vəziyyətdə onu sahilə çıxartdı. Onun başı üstündə balqabaq tağı bitirdik. Biz onu 100 mindən də daha çox adama peyğəmbər göndərdik. Onlar ona iman gətirdilər. Biz də onlara müəyyən vaxta dək firavanlıq nəsib etdik. Sən öz Rəbbinin hökmünə səbr et və balıq sahibi Yunus kimi olma. O zaman o, qəm-qüssə içində Rəbbinə dua etmişdi.